Son dəqiqə. Təcili xəbər var. Cəlləbat rayon sakini itkin düşüb. Cəlləbat rayon Ləzran kənd sakini 1995-ci il təvəllüdlü Kərimova Şəfəq Əli Ağa qızı mart ayının 23-də axşam saatlarında 3 yaşlı övladı ilə birlikdə yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Kərimovanın əlamətləri boyu 152 sm, arıq bədən quruluşlu, saçlarının rəngi şabalıdır, gözlərinin rəngi qaradır. Şəkildə gördüyünüz şəxsi tanıyanlardan və barəsində məlumatı olanlardan xahiş olunur Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə və Cəlləbat rayon polis şöbəsinə 055-248-17-33 nömrəsinə məlumat vermələri xahiş olunur.